Dostlar ve değerli izleyiciler, yeni videoda her birinizi selamlarım. Bugün paylaşacağım sırf sayt harici de, ümumiyyətlə Azərbaycan sferasında her hansı bir mitaplar olur ki, ona haberimiz olmur. Məsələn, görüşler olur, müəyyən görüşler təyin edilir. Məsələn, mən xaricdə poçtada olanda bu saytdan sırf istifadə eləmişəm. Hansı ki, məsələn, vururdum, məsələn, Krakovda, məsələn, filan kafedə saat, filan saatda məsələn, ingilis öyrənməsinə bağlı seminar var və yaxud da təlim var. Bunlar canlı da olabilirdi. Bunlar müəyyən Zoom üzərində də olurdu. COVID-lə əlaqədar olarsa bunlar Zoom üzərində olur çox vaxt. Və aşağıda Zoom üzərində verirlər. Məsələn, saat 21:35-də, məsələn, Polşa saatiylə deyək ki, indi siz baxırsınız ki, bizdə Azərbaycanda 200 saat fərq var deyə o fərqi görürsünüz. Və Zoom linkin üzərinə vura bilərsiniz həmin saatda və daxil olacaq. Saytı ekranda görürsünüz, üzərinə vurun. Və necə deyirlər, rahat şəkildə ondan istifadə edin. Həqiqətən keyfiyyətlidir. Müxtəlif sahələrlə bağlı seminarlar, webinarlar olur. Onlardan istifadə edə bilərsiniz. Buyurun, çox sağ olun.